Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Türkan Vəlizadə sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Biri az xəbər verir ki, Türkan Instagram hesabında yeni foto paylaşıb. İzləyiciləri onun yeni görünüşünü bəyənməyərək sərt şəkildə tənqid atəşinə tutublar. Belə ki, şərhlərdə Türkanın son vaxtlar çox dəyişdiyini, daha çox açıq-saçıq geyimlər geyindiyini yazıblar. Həmin fotonu təqdim edirik, çox gözəlsən Türkan xanım.